Müğənni Şəbnəm Tovuzlu yeni açıqlaması ilə gündəmə gəlib. Sənətçi üçümüz verilişinin qonağı olub. Şəbnəm aparıcılar Elcan Rəsulov, İslam Mehrəliyev və Anar Xəlilin ona zarafatla ünvanladığı sualları cavablandırıb. Şəbnəm, Nupoqadakı canavarın adı nədir? Sualına, Nuzayis, Zayisdir. Amma yox, Zayis dovşandır. Cavabını verib. Rus dilini bilmədiyini söyləyən Şəbnəmə aparıcı, amma elə hiss olunur ki, Azərbaycan dilini yeni öyrənirsən sözlərini söyləyib.